Belə bir vətənpərvər insanla şikayət edən kimdir? 90 minlik maşın sürən hansısa bir şarlatan, rüşvət alan korrupsiyonerin biri. Cəmiyyətdən bu insanları təmizləmək lazımdır. Bu tip insanları artıq və çox gözəl bir söz dedi mənə, əziz dostlar. Dedi ki, uşaqlar oturur maşında, valideynlər 100 minlik maşınlarla, 150 minlik maşınlarla balaca uşaqların əlinə verirlər bayrağı, güya bunlar qələbəni qeyd edir. Uşaq 18 yaşı keçəndən sonra hərbi bilet alırlar, güya bu yararsızdır. Ata da yararsız, bala da yararsız, durub xoruz kimi banlayırlar. Mədəniyyətdən dərs keçirlər, vətənpərvərlikdən dərs keçirlər. O insanları ifşa etmək lazımdır. O qələbənin o insanlara heç bir aidiyyəti yoxdur. Cəmaatın balası getdi, özün şəhid elədi ki, torpaqlar alınsın.